Bu həftəni sizlərlə post-muharibə dövründə qarşılayırıq. Baxmayaraq ki, Noyabrın 10-da Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatı ilə müharibə bitmişdi. Ancaq elə həmin sənədə görə işğal altında olan sonuncu rayonumuz Laçının Azərbaycana qaytarılması ilə bizim tariximizdə yeni səhifələr açılmağa başlayır. Dekabrın 1-dən biz sülh dövrünə qədəm qoyduq. Azərbaycan prezidentinin sərəncamı ilə həyatımıza yeni bayram, Zəfər günü daxil olur. Hər il şuxanın işğaldan azad edildiyi tarix 8 noyabr Azərbaycan tarixinə qızıl hərflərlə düşəcək. Yaddaşlarımıza gələcək üçün işıq saçan bir gün kimi daxil olacaq və bu son deyil. Azərbaycan xalqının vətən mübaribəsində göstərdiyi misilsiz qəhrəmanlığın və qasandığı möhtəşəm tarix zəfərinin nümayiş etdirilməsi, şəhidlərimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədilə Bakı şəhərində Vətən mübaribəsi memorial kompleksinin və Zəfər muzeyinin yaradılması haqqında Azərbaycan Respublikası prezidenti Sərancam imzalandı. Təbii ki, qələbə və zəfər çətin bir nailiyyətdir. Onu əldə etmək bu torpaq uğrunda qan tökmək və canından keçmək kimi yoldan keçir. Bu baxımdan Azərbaycanın bu gün günün yarısı Çixuta qarq olaraq vətən müharibəmizin şəhidlərini anması milli birliyin, əzmkarlığın və şəhidlərin qanlarının yerdə qalmamasının ümumxalq nümayişidir. Bir sözlə vətən müharibəsinin qüllə sədalı fazasını artıq geridə qoyduq. Qışın ilk təqvim günü ilə keşid edərək digər fazaya qrup yaratmaq dövrünə. Bu dövrdə ilk olaraq hansı işlərin qrupundan yapışacağı. Artıq bu vaxta məlumatlar yavaş-yavaş gündəmə gəlir. Bizi heç də az maraqlandırmayan məsələ isə vəsaitlərimizlə bağlıdır. Çünki quruculuq işlərimizdə xeyli xərclərimiz olacaq. İlkən olaraq 20-30 milyard dollardan söhbət açılır. Realda isə təbii ki, Qarabağın yenidən qurulması ilə bağlı işləri yekunlaşdırdıqdan sonra biləcəyik. Ancaq istənilən halda dövlətimizlə və vətəndaşlarımızla bundan sonrakı dövrdə qazanclarının artımında maraqlıdırlar. Bunlar isə daha çox dünya bazarından gələn çağırışlarla həm ahəng addımlar atmağa və xərcləmələrin rasionallığına bağlıdır. Xəzinəmizin gəliri isə hələlik əsasən neftə köklənib. Neftə bağlı isə bu həftə çox maraqlı hadisələr yaşanıb. Bu haqqda bir azdan ətraflı söhbət açacağam. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərsində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Bakı-Tiflis-Ceyhan boru kəmərinin Türk ərazisində istismarını həyata keçirən Botash International Limited şirkəti 2020-ci il ərzində Ceyhan terminalından 193,8 milyon baril xam neft nəql etməsinə dair məlumat açıqlayıb. Bu həcmdə xam neft 257 tankerə yüklənərək dünya bazarlarına yola salınıb. İndi isə Ceyhan limanından 3 milyard 554 milyon baril Azərbaycan nefti bazarlara çıxarılıb. Qeyd edək ki, Ceyhan terminalından Bakı-Tiflis-Ceyhan boru kəməri ilə gətirilmiş ilk xam neft partiyası bazarlara 2006-cı il iyunun 2-də yola salınıb. Azərbaycan Dövlət Neft Şirkəti qonşu Gürcüstanda həyata keçirdiyi biznes fəaliyyəti ilə əlaqədar iqtisadi göstəricilərini açıqlayıb. Şirkətin məlumatına görə, 2007-2019-cu illər ərzində SOCAR tərəfindən Gürcüstan iqtisadiyyatına 1 milyard 100 milyon dollardan çox investisiya yatırılıb. 12 illər ərzində Socar Gürcistanın dövlət büdcəsinə ümumilikdə 1.5 milyard dollar həcmində vergi ödəyib. Hazırda Socar Gürcistan bazarında toptan satış və pərakəndə olaraq neft məhsulları və təbii qaz satışını həyata keçirir. Qara dəniz sahilindəki Kulevi terminalı vasitəsilə neft və neft məhsulları daşımaları xidmətini göstərir. Bu gün Azərbaycan ixrac etdiyi əsas neft markası Azəri Light-ın bir barelinin qiyməti 49 dollar 48 sent təşkil edib. Ötən günlə müqayisədə Azərbaycan neftinin qiyməti 60 sent bahalaşıb. Bahalaşmaya səbəb bazar iştirakçılarının OPEC+ çərçivəsində dekabrın 3-də çıxardığı qərarı müsbət qarşılaması və COVID-19 pandemiyası ilə mübarizədə vaksinlərin tezliklə kütləvi tətbiqinə dair xəbərlərin yayılmasıdır. Qeyd edək ki, Azərbaycan öz neftini dünya bazarlarına, həmçinin Rusiyanın Novorossiysk limanından Yurus markası adı altında çıxarır. Söhbətimin əsas hissəsini yenə bizlərin Vətən müharibəsindən başlamaq istəyirəm, çünki onun təsirləri həyatımıza hələ xeyli müddət davam edəcək. Bu COVID-19 deyil ki, vaksin tapıldı, dezinfeksiya məsələlərini gücləndirdin özünü qorudun və bir müddət sonra dünyada həqiqətən heç xatırlayan da olmayacaq ki, bəs 2020-ci ildə nə zülm çəkib dünya iqtisadiyyatı və insanlar. Çünki epidemiyalar tarixində daim olur və çarəsi tapılan kimi də gündəmdən çıxır. Müharibələr isə həyatı dəyişəcək bir məsələdir. İkinci dünya müharibəsinin nəticələrinə baxmaq kifayətdir. Qaliblərə inkişaf üçün necə impulslar verib. Düzdür, elə qalib var ki, hazırda bir dövlət kimi yoxdur. Yəni enerjisi cəmi 46 ilə 7 eləsi də var ki, super gücdür. O güc isə qəhrəmanlıq tarixindən enerji alır. Məni düşündürən hər meydanlarında qasandığımız enerjinin sülh dövründə faydalı işə çevrilməyə məhsulunun qat-qat artırılması yollarıdır. Artıq elan edildi. Vətən müharibəmizin qələbiyyətlə başa çatmasında şəhidlik zirvəsinə 2783 şəhidimiz uğurlub. Allahdan onlara rəhmət diləyir qanları ilə suvardıqları vətən torpağının çiçəklənməsi üçün bundan sonra əlimizdən gələni edəcəyimizə söz veririk. Qeyd etdim ki, vətən mübarizəsində Azərbaycanın enerji sektoru da ön cəbhədə fədakarlıqla mübarizə aparanlar sırasında olub. Torpaqlarımızın azad edilməsi əməliyyatında azərişik əməkdaşları da böyük şücrayyət göstərib. Ümumilikdə Azərışığın 293 əməkdaşı Vətən mübaribəsində iştirak edib. Onlardan beşi şəhidlik zirvəsinə yüksəlib, 17-si isə yaralanıb. Azərışık isə Qarabağın azad edilmiş ərazilərində quruculuq işlərinə start verib. İnfrastrukturun bərpası layihələri çərçivəsində energetiklər üzərinə xüsusi məsuliyyət düşür. Çünki həyat əlaməti işıqdan başlayır. Işığı isə istehlakçıya çatdırmaq heç də asan deyil. Çünki müharibə gedən yerdə sadəcə naqilə deyil. Dirəklər, paylaıcı şəbəkələr, transformator stansiyaları, açar qurğuları və sائر avadanlıqlar da sıradan çıxmış olur. Və nəzərə alanda ki, yağı düşmən işğal altında saxladığı yerlərdə ümumiyyətlə bu 30 illikdə elektrik təsərrüfatı adında bəzi yerlərdə heç nə saxlamayib, onda görüləcək işlərin miqyasını və mürəkkəbliyini təsəvvür etmək heç də çətin deyil. Azərship bu həftə Almaniyanın AKM Global Consulting şirkəti ilə gələcək əməkdaşlıq haqqında niyyət sazişi imzalayıb. Sazişin məqsədi Erməni işğalından azad edilmiş Qarabağ torpağında görülən işlərə yeni texnologiyalara sahib şirkətləri cəlb etməkdir. Yerli elektrik şəbəkələrinin yenidən qurulması və tikintisi işlərinin layihələndirilməsinə müasir və innovativ texnologiyaları cəlb etmək, bu yolla prosesi daha da sürətləndirmək üçün Azərışığı bu addımı atır. Azərbaycanın İnnovasiyalar Agentliyi də Türkiyədə fəaliyyət göstərən Qosp Texnoparkı ilə memorandum imzalayıb. Agentliyin məlumatında deyilir ki, Qarabağın yeni tarixi yazılarkən Onu regionda həm də yüksək texnologiyalar və innovasiyalar məkanda çevirmək dövlətimizin iqtisadiyyatı və gələcək tərəqqisi üçün çox vacibdir. Bu məqsədlə ilk addım kimi Türkiyənin ən böyük sənaye bölgələrindən birində yerləşən 130 texnologiya şirkətinə dəstək göstərən texnopark ilə sənədin imzalanması Azərbaycanda gənc mütəxəssislərin yetişdirilməsi, texnologiya transferi proqramlarının, bilik və təcrübələrin paylaşılması yönümündə atılan addımdır. Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyi isə işğaldan azad edilmiş Qarabağ ərazisində yerləşən şəhər, qəsəbə və kəndlərin təbii qazla təminatı layihəsinin ilkin texniki iqtisadi əsaslandırma işlərinə başlayıb. Əvvəlcə yeni şəkiləcək magistral qaz xətlərinin istiqamətləri və onların keçəcəyi marşrutların araşdırılması işləri aparılıb. Bu istiqamətlərə Böyük Bəhmanlı Füzuli Hadrud Şuşa, Azad Qaraqoyunlu Ağdam, Xoradiz Şəbrail Zəngilan, Qubadlı, Laçın, Goranboy, Kəlbəcər aid edilib. Eyni zamanda işğaldan azad olunmuş ərazilərdə vaxtilə çəkilmiş qaz xətlərinin bərpasının mümkünlüyü araşdırılmaqdadır. Qeyd olunan istiqamətlər üzrə çəkilməsi planlaşdırılan magistral qaz xətlərinin imkanları mövcud və yeni salınacaq yaşayış məskənlərinin və sənaye obyektlərinin uzunmüddətli inşafı nəzərə alınmaqla təbii qazla təmin edilməsinə hesablanacaqdır. Ərazilərin baş planları hazır olduqdan və istiqamətlər təsdiq olunduqdan sonra Qazlaşmanın işçi layihələrinin hazırlanması mərhələsinə başlanacaq. Görürsünüzmü? Sülhə qədəm qoyduğumuz ilk həftəyə baxmayaraq, hökumətdə azad edilmiş ərazilərdə quruculuq və bərpai işləri ilə bağlı nə qədər arzu və istək var. Azərlıq elektrik enerjisini istehlakçılara necə paylayacağı barədə işlər gördüyüz, amma Energetika Nazirliyi və Azərenerji elektrik enerjisinin hansı mənbələrdən ora ötürəcəyini təyin edir. Ölkədə yeni bir istilik elektrik stansiyası da tikiləcək. İşğaldan azad edilmiş rayonların hidroenergetik potensialı, alternativ enerji mənbələri də cəlb ediləcək. Qaz təminatında ümumiyyətlə ölkənin üzərinə hansızsa əlavə bir yük düşməyəcək. Nəzərə alsaq ki, Qarabağın işğaldan azad edilmiş hissəsində insanların məskunlaşması tədricən, yəni bunun üçün lazımi şərait yaradıldıqca mümkün olacaq və bunun üçün Hələ bir neçə il gərək olacaq. Onda həmin bölgələrin qaz təminatı da istehlakə uyğun olaraq tədricən artırılacaq. Yəni əgər biz nəzərə alsaq ki, əhalisi 450 min nəfərdən artıq Naxçıvan Muxtar Respublikası il ərzində təqribən 350 milyon kubmetr qaz istehlak edir. Ancaq bu istehlakə həmçinin sənaye, energetika və biznes qurumları da daxildir və hesab etsək ki Qaraqayb bölgəsində enerjidən istifadə daha rasionaldır Yaşıl enerjinin payı daha yüksək olacaq. Onda qaz istehlakı bu 10 illiyin ikinci yarısı üçün 300 milyon kub metr ətrafında olan bir göstərici təşkil edə bilər. İndi təsəvvür edin ki, 2023-cü ildə ilk hasilatı gözlənilən Xəzərdəki Qaraqabğ adlı yataqdan çıxarıla biləcək qaz ehtiyatlarının həcmi 13 milyard kub metrdir. Yəni 20 illik istismar dövrünü nəzərə alsa İldə orta hesabla 1.5 milyard kubmetr qaz hasilatı gözlənilir. Elə Abşeron qaz kondensat yatağının istismarı nəticəsində 2022-ci il üçün qaz təminatının layihə gücünə ildə 1,5 milyard kubmetrə çatması planlaşdırılır. Yəni Azərbaycanın daxili bazarı üçün Qarabağın azad edilmiş ərazilərində həyat məcrasına düşməyə başlayarkən 3 milyard kubmetr qaz veriləcək və bu enerji Qarabağın inkişafı üçün mavi yanacaq qismində qeninəboluna uzun illər kifayətdir. Təbii ki, təkcə bizim Qarabağ üçün yox. O zamana qədər bizimlə hələ müstəqillikdən əvvəl düşmənçilik edən qonşumuz ağlansa, daha doğrusu 2020-ci ilin payızında yaşadıqlarından nəticə çıxarıb, gələcək inkişafı ilə bağlı rasionall fikir ortaya qoysa, bu isə dost qonşuluq siyasətindən keçir onda Azərbaycanla iqtisadi əlaqələr qura bilər və hazırki dalana dirənmiş vəziyyətindən çıxaraq inkişafı üçün müəyyən şərait əldə edə bilər. Ermənistan 2019-cu ildə 2,54 milyard kubmetr qaz istehlak edib. Bu faktiki olaraq Gürcüstan qədər qaz istehlak edir. Baxmayaraq ki, Ermənistan Gürcüstandan kiçik ölkədir. Sadəcə Ermənistanda əhali kasıb olduğundan ildə 600 milyon kubmetrə qədər qazdan mühərrik yanacağı kimi istifadə edir. Ermənistan qalsa 1000 kubmetrini Rusiyadan 165 dollara alsa da Ahalə eyni həcmdə qaz üçün 250 dollardan artıq vəsait ödəməli olur. Bu baxımdan Ermənistan qaz hasilatı ildən ilə artan Azərbaycan üçün potensial bazar da ola bilər. Özü də bunun üçün bizim Ermənistanın hansısa qaz qurumu ilə müqavilə bağlamağımıza da ehtiyac yoxdur. Çünki Ermənistana qaz satanda onun daxili bazarında qazı paylayanda Rusiyanın Gazprom şirkətidir. Eyni zamanda Rusiya şirkəti 100% Ermənistanın magistral qaz kəmərlərinə də sahibdir. Yəni Azərbaycan həm bütün Qarabağın, o cümlədən Qarabağın hazırda Rusiya sülh məramlı hərbi kontingentinin nəzarəti altında olan hissəsinin qazla təminatını həyata keçirməklə yanaşı, regional səviyyədə yeni bir layihəyə də imza ata bilər ki, bu da mavi yanacaq vasitəsilə əvvəllər bir-birindən ayrılmış coğrafi məkanları iqtisadi tellərlə bağlayar. Məsələn, 1978-1980-ci illərdə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Yevlaqxan kəndi, Laçın, Şahpuz, Naxçıvan 6D720 millimetrlik yüksək təzyikli magistral qaz kəmərinin tikintisi həyata keçirilib və bununla həm Ermənistanın cənub hissəsinə, həm də Naxçıvan Muxtar Respublikasına Azərbaycan təbii qazının nəqli həyata keçirilib. Qaz tariximizdə belə bir praktika olub. Ermənistan rəhbərliyində rasionall düşüncə, məkrli hisslərinə qalib gəlsə, bu kimi layihələri Azərbaycanla reallaşdırmaq ona yalnız dividend gətirə bilər. Elə Azərbaycan prezidenti İlham Əliyev dekabrın 1-də xalqa müraciətində də bu məsələyə xüsusi ilə toxundu və qeyd etdi ki, Ermənistan Azərbaycan torpaqlarını işğalə görə nə qazandı? Faktiki heç nə. Nəqliyyat, energetika, iqtisadi əməkdaşlıq Azərbaycanın iştiraki ilə həyata keçirilən bütün regional layihələrdən kənarda qaldı. Daha doğrusu, işğalı üstün tutdu. Azərbaycan isə ona bu cür perspektivli layihələrə qoşulmağa imkan vermədi. Ermənistan isə lobbiçilik edib Azərbaycana təsir göstərmək istəyirdi. Heç nə də yenə qazanmadı. Qazanan isə Gürcüstan oldu. Həqiqətən, Gürcüstandan Azərbaycanın Bakı subsa ilkin neft ixrac kəməri keçir. Bakı-Tbilisi-Ceyhan əsas ixrac boru kəməri keçir. Cənub qaz dəhlizi magistralı keçir. Cəmi 2 il sonra Gürcüstan Azərbaycan qazının nəqlinə görə tranzit haqqı kimi ildə 1 milyard kubmetr qaz alacaq. İlham Əliyev bildirib ki, dekabrın sonlarına qədər Azərbaycan qazı Tanap və Tap boru kəmərləri vasitəsilə Avropaya axmağa başlayacaq. Bu qazancları Ermənistan ala bilərdi, ancaq imtina etdi yalnız işğalçılıq siyasətini davam etdirmək üçün bu gün Azərbaycan-Gürcüstan-Türkiyə enerji dəhlizi var. Bu gün Rusiya-Azərbaycan-İran enerji dəhlizi var. Bu gün Rusiya-Azərbaycan-İran nəqliyyat dəhlizi var. Bu il bu dəhliz vasitəsilə daşınan yüklərin həcmi təqribən 30-40% artdı. Ermənistan isə 20 ildir ki, şimal-cənub nəqliyyat dəhlizi üzərində işləyir. Ortaylıqda isə bir şey yoxdur. Çünki dalanda olan bir ölkənin hansısa nəqliyyat dəhlizi reallaşdırması mümkün deyil. Göründüyü kimi Azərbaycanın uzun illər dünya gücləri arasında apardığı balanslaşdırılmış siyasəti, qonşuları ilə əməkdaşlığın gücləndirilməsi, ölkənin iqtisadi potensialının artırılması və Azərbaycana maraq göstərən ölkələrin də imkanlarından bəhrələnməsi sonda ölkəmizin qələbəsi ilə başa çatdı. Azərbaycan isə müstəqilliyə BMT-də vəsiqə qazananda heç nefti də ixrac etmirdi. Heç neft ixrac edən kəməri də yox idi, çünki o zaman Rusiyadan bizə tuşlanan bir kəmər vardı. İndi isə Azərbaycan OPEC+ çərçivəsində dünya neft bazarının tənzimlənməsində öz sözünü deyən bir ölkəyə çevrilib. Hansının ki, mövqeyinə digər tərəfdaş ölkələr hörmətlə yanaşırlar. Dekabrın 3-ündə OPEC+ Plus iclasının yekunu olaraq qərara alındı ki, 2021-ci ilin yanvarından neft istehsalı gündəlik olaraq Peçüş min barel artırılsın. Həmçinin istehsalçı ölkə nazirlərinin görüşləri aylıq formatda keçiriləcək. Neft qiymətləri OPEC-in qərarından sonra dünya bazarlarında artım nümayiş etdirib. Ümumilikdə götürsək, cari ilin 11 ayının yekunlarına görə Brent markalı neftin 1 barelinin qiyməti 42 dollar 65 sent təşkil edib. Sentyabr ayından bəri neft qiymətləri artım nümayiş etdirməkdədir. Təşkilat noyabr ayı ərzində neft qiymətləri oktyabrla müqayisədə 4.2 faiz artaraq 43 dollar 85 sent olub. İndi qeyd olmaq Opec Plus görüşünə. Video formatda keçirilən konfransda Azərbaycan Opec Plusun 2021-ci ilin yanvarında gündəlik hasilatın 500 min barel artırılması barədə qərarını dəstəkləyib. İslahda çıxış zamanı Energetika Naziri Pərviz Şahbazov eyni zamanda Azərbaycanın torpaqlarının işğaldan azad edilməsi və 30 illik bir münaqişəyə son qoyulması ilə nəticələnən tarixi qələbəsi ilə həm də əhəmiyyətli enerji infrastruktur layihələrinə mümkün təhdidlərə birdəfəlik son qoyulduğunu diqqətə çatdırır qeyd edək ki, iclasda Azərbaycanın neft bazarının tənzimləməsindəki rolu bu dəfə Səudiyyə Ərəbistanının energetika naziri Şahzadə Əbdüləziz Bin Salman tərəfindən yüksək qiymətləndirilib. O, OPEC+ əməkdaşlığı çərçivəsində Azərbaycanın səylərini xüsusi vurğulayaraq konstruktiv fəaliyyətə görə təşəkkür edib. Bu da Azərbaycana neft dünyası tərəfindən olan münasibətdir. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.